Bir daha xoş gördük sizləri. Keçən dəfə biz yeni layot yaratdıq, çap vərəqi yaratdıq və xəritəmizi o çap vərəqinin içərisində yerləşdirdik. Bugün isə mən digər bölümlərə keçmək istəmirəm. Burada başqa məlumatlar da var, hansı ki, həm çap vərəqinə və digər ümumiyyətlə xəritəyə aiddir. Onların üzərinə keçid etmək istəmirəm. Birbaşa keçmək istəyirəm əsas elementlərə, hansı ki, xəritəni artıq biz deməli çəkmişik, elementləri üzərinə əlavə edib çapa verək. Ondan sonra əlavələrin üzərində yenidən davam edərik. İlk öncə deməli burada mən istəyirəm cəhət işarəsini yerləşdirim, sonra scale bar, vaxt çatsa da legendanı eləyərik. Niyə görə vaxt çatsa? Çünki cəhət işarəsini biz müəyyən qədər orada dəyişiklik edəcəyik. Cəhət işarəsini cəhətə əlavə etmək üçün buradakı ox işarəsinə klikləyirik və burada istifadə oluna biləcək cəhət işarələrini göstərir bizə. Bundan əvvəl mən bunu istifadə eləmişəm, ona görə də recent burada olaraq əvvəl istifadə etdiyim kimi görsənir. More eləyib buradan əlavə cəhət işarələrindən də istifadə etmək olar. Mən bunu cancel eləyirəm, davam edirəm buradan, bundan da istifadə edirəm ən çox, bir də bundan. Gəlin bunun üzərindən gedək, seçdik deməli cəhət işarəmizi, seçəndən sonra desktopdakı kimi deyil, seçdim bura gəlsin, avtomatik özümüz daha doğrusu bunu burada bu formada çəkmək məcburiyyətindəyik. Bunu çəkdikdən sonra artıq deməli çəkdik və üzərində hansısa bir dəyişiklik etmək üçün xüsusiyyətlər bölümünə, propertisinə daxil oluruq. Niyə dəyişiklik etmək istəyirik? Çünki burada İngilis dilində yazılıbdır və bu N hərfi, Norse hərfini biz dəyişib şimaldan əvəz eləməliyik. Ya şımı da yaza bilərik və yaxud da şı da yaza bilərik. Düşünürəm ki, tək bir istiqamətli cəhət göstərirsə, şı yazsaq kifayət edər. Yox, 4 tərəfli cəhət işarəsindən istifadə etsək, orada şərqlə qarışmaması üçün gərək şimalı şımı yazmaq lazımdır. İndi biz bunun üzərindən gedək, deməli element bölümünə daxil oluruq. Burada bu cəhət işarəsini, burada fırlanmasını, tiplərini falan dəyişmək olar da, biz buna o mövzulara girməyək, vaxtımız çox getməsin. Birbaşa elementin özünün üzərindəki deməli editləməni eləyək. Burada aşağı hissədə həmin o seçdiyimiz cəhət işarəsini görürük. Mouse'un ortası ilə bunu kiçildirik və burada N hərfinə silə bilmirəm, yəni nə ilənsə pozanla silim və yaxud da qaraldım, amma yalnız bura bir dairə atacağam və dairənin özünün rəngini ağardıb, ortasına da hərf yazacağam və işimiz bitəcək bundan bağlı. Deməli, kiçildəndən sonra gəlirəm burada structure bölümünə. Structure-dən əlavə bir dənə simvol əlavə edirəm. Marker layer olacaq bu. Qara rəngdə nöqtə olduğuna görə mərkəzə düşdü. Nöqtə olduğuna görə ümumiyyətlə əlavə edəndə mərkəzə düşür və miqyası kiçik olduğuna görə biz onu görə bilmirik. Gəlirik deməli burada ikinci hissəyə, layers bölümünə və buradan onun ölçüsünü artırırıq. Məsəl üçün 10-dur, 110 verirəm ki, mən bunu görə bilim. 110-da görsəndə artıq 150-də yəqin ki 150 də balaca olacaq, amma gəlin bunun deməli y-ni dəyişək ki, yuxarı qalxsın və biz onu görək. 50 yazıram, aşağı gedir, mənfi yazıram əvvəlinə ki yuxarı getsin, mənfi 50 az oldu, 100 yazacaq, 100 da az olur, 150. 150-dən artıq olacaq çox güman ki, 170 eləyək. Tamam, indi ölçüsünü artıraq burada, bunu da 170 eləyək tutaq ki və yaxınlaşdıraq görək nə qədər örtür. Tam örtmür, deməli bu 170 az olacaq, bunu biz 180 eləyək. Deməli bunu biz aşağı yendirək biraz. Ölçüsünü biraz da artırmaq lazımdır. Ümumiyyətlə 200 eləyək, tam örtsün və biraz da yendirək aşağı. Tam örtdü düşünürəm ki, burada nəsə qaldı mı? Yaxınlaşdırıb baxırıq, biraz qalıb. 200 elə bil bəs eləmədi. 200-dən biraz artıq eləmək lazımdır o zaman. 220 eləyək. 220 kifayət elədi.
örtdü. İndi növbəti mərhələdə nə edirik? Biz bura ikinci bir layer əlavə edirik ki, hərf olsun. İkinci bir layeri, bunun rəngini biz dəyişmədik, geri dönüş eləyək. Burada rəngini bunun ağ rəngdə verək. Ağ rəng veririk, tam örtür N hərfini. Sonra gəlib buradan, deməli, add symbol layer'da marker layer eləyib, növbəti əlavə olunan markeri fonta çeviririk. Burada font var. Fontda da Arial'ı seçə bilərsiniz. Arial'ın içərisində zaten burada var. Basic Latin var. Digər burada yoxdur. Latin Extended var. Burada var. Burada məsəl üçün iki cürə forması var. Düşünürəm ki, bu daha yaxşı olar. OK düyməsini vururuq. Yenidən bu Ş hərfi gəlir mərkəz hissəyə, balaca olduğuna görə miqyası biz onu görmürük. Təbii ki, buna baxırıq. 220-dirsə, bunu da 220 eləyək, hər ehtimala qarşı böyük olarsa sonra kiçildərik. Və digərinin, burada bir dənə üstünlüyü budur ki, burada layerlərin dəyişəndə desktopdakı kimi çox fikirləşmir, yəni avtomatik tez keçə bilir. Burada biz deməli Y-ni -131 eləmişdiksə, bunun da Y-ni elə -130 eləyək. Tam oturmadı içərisinə, biraz yuxarıya qaldıracağıq. Və tam yerləşdi içərisinə. Apply düyməsini vururuq və burada da avtomatik dəyişir. Deməli, bunu bağlayaq və bunu artıq istədiyimiz formaya çala bilərik. Yəni, kiçiltdikcə o cəhətin miqyasına görə hərfdə avtomatik olaraq kiçiləcək. Yəni, burada problem yaşamayacaq və bir dəfəmlik artıq Azərbaycan dilində cəhət işarəsini yaratdıq. Bunu əlavə edəndən sonra gəlirik Scale bara. Scale barda da burada metrik də var, millə də var və dual var, hər ikisi. Yəni, həm mil, həm də metrlə olan, yəni kilometrlə olan var. Biz buradan seçirik birini və ekrana əlavə edirik. Biraz kiçildə də bilərik. Ölçüm rəqəmləri tam olsun deyə. Burada desktopdan fərqli olaraq bir dənə də üstünlük var ki, baxın, sağa sola hərəkət elətdirəndə ortada PowerPoint-dəki kimi sentrovkanı, mərkəzli hissəni özü tutur. Desktopda bunun üçün biz bir-iki addım eləyirdik ki, ona gedib yapışsın. Bir də və yaxud da ki, burada mərkəzi tapıb qayda əlavə edirdik ki, ona yapışsın, sinap olsun. Burada artıq onu mərkəzdən özləri veriblər, daha rahatdır. Sağ düymə vuruq xüsusiyyətlərinə daxil olub, burada da bunun label tekstini dəyişə bilərik. Məsəl üçün, bu ingilis dilindədirsə, kilometr bəli, indi düzgün oldu, orada düzgün kilometr. Və sonra bunu da əlavə elədikdən sonra bunun özünə də fon vermək olar, amma xəritəmiz ağ olduğuna görə ehtiyac yoxdur. Amma əgər alt hissədə tutaq ki, şəkillər olarsa, şəkil üzərində bu yaxşı oxunmur. Belə olan halda hər ikisinə kölgə vermək lazım olacaq. Sağ düymə və xüsusiyyətlərinə daxil oluruq. Bir baxaq buna, bu hissəsində görək bunun kölgəsi hansı hissədə var. Background var. Məsəl üçün, burada background veririk ağ rəng. Ağ rəng verəndə amma, yəni buradan tam elə bir ki, söz bitir və arxa fon orada da bitir deyə biraz yaxşı görsənmir. Bunu burada artıra bilərik və gördüyünüz kimi artırdıqca, neçə artırdıq? 4 çox oldu elə bil. 3 bəsdir. Bu da 2-nin 3-ə. 2-nin 3-ə məncə normaldır. Elə deyəsən artıq oldu. Bunu 1 də eləyə bilərik. 1 məncə yaxşıdır. 1-in 3-ə qıraqlara biraz artıq çıxsın yazıya görə.
Bu formada background verib kölgə də vermək olar. İndi burada sərhəddə qoyublar, amma düşünürəm ki, sərhəddə ehtiyac yoxdur. Buna sərhəd vermək pis göstərər. Və bunda da background verib, ağ rəngdə verib, bunu da biraz artıra bilərik ki, tam üzərində olmasın. Deməli, x-ini 3, 4, 5 biraz böyük olduğuna görə 5 verib, bunu da 5 eləyə bilərik. Hər ikisini 5 eləyib, yoxlaya bilərik. Bunu prosto bura gətirək, baxaq görək bu ya. Ş hərfin üzərindədir. Normaldır əslində. Normaldır və bu formada biz bunu yerləşdiririk. Bunu da əgər artıq şəkliniz olacaqsa, bu formada fon verə bilərsiniz. Şəkil olmasa da o fonun orada qalmağının heç bir ziyanı yoxdur. Yəni zaten ağ olduğuna görə bilinmir. Və gəldik burada miqyas məsələsinə. Biz bunu əlavə elədik. Yazı yazmadıq bura. Yazını buradan dinamik tekstdən də bu yazını da yazaq. Sonra üzərində işləyərik. Başqa məlumatlar daxil eləyərik. Dinamik tekst yox. Çaşdım, mən burada səhv daxil oldum. Adi tekst yazacağıq bura. Əlavə elədik və ölçüləri deyəsəm balaca oldu. Tekstdə burada yazacağıq. Yasamal rayonu. Enter düyməsini vurduq. Çox mu balaca oldu? Yasamal rayonu. Enter düyməsini vurdum. Ona görə altında məsafə saxladım. Ehtiyac yoxdur ona. Və gətirirəm mərkəzi hissəsinə. Zaten özü mənə köməklik göstərir və yazdığını yazdıq bura. Yasamal rayonu cəhətimiz, burada da miqyasımız. Bir dənə qaldı şərt işarələr, legenda. Videomuz artıq 12 dəqiqədir. Burada miqyası da yazıb yekunlaşdırmaq istəyirəm. 6000 miqyas versək yerləşəcək, bəli yerləşdi. Bunu biraz yuxarı qaldırırıq və bu yazını da biraz aşağı əlavə edək. Mərkəz hissəsi haradaydı bunun? Mərkəzdədir. Və xəritənin özünü aktivləşdiririk və ortadakı xəritəmizi biraz yendiririk aşağı ki, yazı ilə kəsişməsin. Və bitirdikdən sonra buradan da layoutdan close activation da eləyə bilərik və yaxud da ki, buradan layouta geri dönüş eləməklə bu menyudan çıxmış oluruq. Bu formada xəritəmiz artıq hazırdır. Buradan artıq çapa və yaxud da ki, eksport edib JPEG digər formatları eksport edə bilərik. Ki, digər məlumatları da şərt işarələri daha doğrusu əlavə edildikdən sonra ona keçid edərik. Bu qədər kifayət edər bu günlük. Biz izləməyə davam edin. Videoları bəyənib paylaşmağı unutmayın. Sağ olun.